Salam. Ləzzətli alma piroqu resepti verəcəm bugün sizlərə. Bu almalar başqa alma piroqundan fərqi ondadır ki, almaları əvvəlcə ayrıca bişirirəm və gördüyünüz kimi nə yumşalmır, nə də ki rəngi getmir. Bir dilimdə sizə göstərir necə alınıb, bol kremli, ləzzətli bir alma piroqudur. Keçirəm hazırlanma qaydasına. 3 yumurtaya əvvəlcə vanilin əlavə edirəm. Daha sonra 230 qram şəkər əlavə edirəm və şəkərlə yumurtanı bir-birinə tam qarışdırıram. Mikserdən istifadə etmək lazım deyil. Sonra 200 qram da un əlavə edirəm. Bu bizim kremimizdir. Krem zavarnoy kremdir gördüyünüz kimi. Hər kəsin bildiyi zavarnoy krem. Əvvəlcə süddən biraz əlavə edirəm. Tam hamısı həll olunur, un, yumurta. Daha sonra yerdə qalan südü, 1 litr südü əlavə edirəm. Krem bişirməsini sizə göstərmədən video uzun olsun deyə və kremi bişirirəm. Üzərinə salafan örtüb qoyuram soyuq bir yerə ki, krem soysun. Keçirəm almaları. Almanın əvvəlcə orta hissəsini çıxardıram. Daha sonra mən bu alət vasitəsilə almaları dilimləyirəm. Çox nazik şəkildə dilimləyir bu alət. Amma istəsəniz, indi sizə göstərəcəm. Görürsünüz, nazikliyi bu qədərdir. Çox nazik olur. Amma istəsəniz əliniz vasitəsilə də, bıçaq vasitəsilə də dilimləyə bilərsiniz nazik şəkildə. Burada da yenə nazik alınır. Mən əl vasitəsilə dilimlənən almaların dilimlərini çox bəyəndim bişən zaman. Hamısını bu şəkildə dilimləyirəm və daha sonra bişirəcəyim bir qaba əlavə edirəm. Üzərinə 2 xörək qaşığı, dolu xörək qaşığı şəkər əlavə edirəm və hardasa 100 qram da su əlavə edirəm. Qoyuram yüksək odda tam şəkər əriyənə qədər, bir də hardasa 10 dəqiqə qaynadıram. Görürəm ki, almalar biraz yumşaldı. Tam yumşalmasını gözləmək lazım deyil. Almalar yumşaldıktan sonra qoyuram bir kənara, o da soyur. Keçirəm indi isə xəmiri hazırlamağa. 120 qram mən burada yağdan istifadə etdim. Burada mən unu çox götürmüşəm. Hardasa 2 stəkan un götürdüm. Sizlər stəkan yarım da götürə bilərsiniz. Çünki mənim xəmirim çox qaldı. Və umac oyuram. Umac ovuduqdan sonra üzərinə mən qabartma tozu əlavə etdim. Bir də 3 yumurtanın üzərinə 2 xörək qaşığı, dolu xörək qaşığı şəkər əlavə edirəm və əlavə edirəm umacın üzərinə, belə bir xəmir yoğururam. Xəmiri daha sonra bir 5 dəqiqə gözləyirəm ki, yumşalsın. 2 hissəyə bölürəm. Mən dediyim kimi mən unu çox götürmüşdüm. Bir hissəsini saxladım, digər hissəsini isə əvvəlcə qabın içərisində istədim ki, yayım, amma alınmadı. Ona görə kənarda kağızın üzərində bu şəkildə yayıram nazik bir şəkildə. Yəni qabın oturacaq hissəsini tam örtəcək şəkildə bu şəkildə yayıram. Kənarlarını isə xəmirdən biraz götürürəm. Uzun sov şəkildə, rulet şəklində edirəm və gördüyünüz kimi bu şəkildə birləşdirirəm xəmirə. Bu şəkildə sonra nazildirəm. Xəmiri tam hazır etdikdən sonra orta hissəsini başlayıram çəngəl vasitəsilə deşdəkləməyə ki, xəmir köpməsin, qabarmasın. Daha sonra keçirəm mən artıq kremin hazırlanmasına. Burada mən kəsmikli pendirdən istifadə etmişəm. Kəsmikli pendirin üzərinə də hazırladığımız krem, hansı ki soyuyub artıq, onu əlavə edirəm və mikser vasitəsilə çalıram. Mən bu kremi dietetik elədim. İçərisinə yağ əlavə etmədim. Sizlər içərisinə yağ da əlavə edə bilərsiniz. Bu şəkildə krem görürsünüz hazır oldu. Yağ əlavə etsəniz daha da gözəl olar. Bu şəkildə bol krem əlavə edirəm piroqun içərisinə və tam hər yerinə yayıram. Daha sonra hansı ki gördünüz alma dilimləri necə gözəl alınıb da əzilmir. Tam soyub alma dilimləri və bu şəkildə gül formasında mən yığıram alma dilimlərini bu şəkildə. Onu da qeyd edim ki, bu piroqun hazırlanması çox asandır. Yəni qonaq gəldiyinizdə və ya biskvit tortu alınmır deyən xanımlarımız üçün asan bir tortu əvəz edən bir piroqdur. Həm görünüşcə, həm ləzzətcə çox dadlı olur. Və mütləq hazırlamanızı sizə məsləhət görərdim. Burada artıq tam hazırladım.
Demək olar ki, piroqumuz hazırdır. Mən bir gecə soyuducuda saxladım və səhərsi günü görürsüz, səhərsi günü artıq mən piroqu çıxarmışam qabdan və gördüyünüz kimi almalar heç də nə rəngini dəyişməyib, nə də ki solmayıbdır. Bu şəkildə piroqumuz alındı. Çox yumşaq alınır, kremi boldur. Mütləq hazırlayın. İzlədiyinizə görə təşəkkür edirəm.